Müdafiə Nazirliyinin ensali hərbi hissəsinin hərbi qulluqçusu əskər Riyad Əliyarov iyunun 13-ü Kəlbəcər rayon ərazisində elektrik cərəyanının vurması nəticəsində həyatını itirib. Respublika Hərbi Prokurorluğundan verilən məlumata görə hadisə yerinə və meyidə baxış keçilib. İş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb. İzahatlar alınıb, müvafiq ekspertizalar təyin edilmiş və digər zəruri hərəkətlər icra edilib. Fakt üzrə Kəlbəcər Hərbi Prokurorluğunda araşdırma davam etdirilir.